Düşmə qiyməti orijinal 3 otaqlı bir mənzil təqdim edirəm. Ümumi sahəsi 83 kvadratdır. 12 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Çəkilişi qonaq otağından başladıq. Qonaq otağından balkona çıxışı var. Evdə qapılar alınıbdır. Qapılar ustanovka olacaq. Çöl seyf qapısıdır. Sanitar qovşaqlar ayrı-ayrılıqda yerləşir. Burada belə bir yataq otağı var. Təcili satılmalıdır bu mənzil. Burada digər bir sanitar qovşaqdır. Burada belə bir mətbəxi var. Mətbəxdən balkona çıxışı var. Burada isə digər bir yataq otağıdır. Bu evin qiyməti şərh bölməsində qeyd olunacaq. Kanalımıza abunə olmağı unutmayın. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bu günə bu qədər. Sağ olun.